Salam, gördüyünüz kimi qiymətləri o tutub yanırdı. Mən də düşündüm hansı mərdimazarlıq edə bilərəm və bazarını öldürmək qərarına gəldim restoranların. Bu səbəbdən hamıya məsləhət görürəm ki, özünüz evdə xırt-xırt badımcan salatını eləyin. Gördüyünüz kimi badımcanların başını kəsdim. Sonra hirsim soyumada onların dərisini soydum. Sonra yenə hirsim soyumada onları 4 yerə bölürəm bu formada. Nə çox xırda, nə çox böyük ehtiyac yoxdur. Bu qaydada yetərdi. Daha sonra başqa bir qaba əlavə edib, üstünə duz əlavə edirəm. Üstünə yenə də duz əlavə edirəm. Əlimlə çırpışdırıram. O yana bu yana sanki böyle bir şey baş verdi. Üstünə su əlavə edirəm. Bu qədər oldu, yetər. Daha sonra qapaqla, boş qabla falan üstünü örtə bilərsiniz badımcanların. Bu acısını çıxarmaqdan ötürüdür. Bəzi adamların da dilinin acısını bu formada çıxara bilsəydi, bütün ancaq duz tökərdi. Neysə, digər qaba nişasta əlavə edirik. Badımcanın üstünə biraz duz əlavə edirik. Çünki biz onun suyunu boşaldanda duzu azalmış oldu. Daha sonra belə nişastanı batırırıq. Ondan sonra qızğın yağda bu formada qızartmalara göndəririk badımcanları. Badımcanları belə salfetka olan bir qabın üstünə düzmüşəm. Formazonkalıq edirəm. Zarafat edirəm. Əslində olan yağı çəksin canına salfetka. Böyük bir şey baş almış olur. Burada kahı istifadə elədim, reyhan istifadə elədim. İstənilən göyərtini istifadə edə bilərsiniz. Çünki göyərti çox qəşəng ləzzət qatır. Daha sonra belə qəşəng videolar editləmişəm. Gördüyünüz kimi üstünə duz əlavə edirəm. Sonra illərdir mənim soyuducuda qalan çili sosumu, yəni 3 gündür. Soyuducuda mənim xırt-xırt badımcan salatımı eləməyi gözləyən sosumu üstünə əlavə edirik. Ondan sonra bu şəkildə ağ küncüklərinə dizayn veririk. Gördüyünüz kimi çox qəşəng görünür. Siz indi bunun dadını təxmin edin. Yəni hamıya məsləhət görürəm ki, evdə hazırlayasınız. Gördüyünüz kimi çox qəşəngdir.